Paytaxtda abadlaşdırılan növbətə həyət sakinlərinin istifadəsinə verilib. Heydər Əliyev Fondunun vitse-prezidenti, İdeya İctimai Birliyin təhsilçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyət layihəsi çərçivəsində növbətə abadlaşdırılmış həyət sakinlərinin istifadəsinə verilib. Yenilənmiş Həyət Nizami rayonu Şirin Mirzayev küçəsi 58, 58A və Qaraqaray küçəsi 33, 37 ünvanında 2200 nəfər sakinin yaşadığı binaları əhatə edir. Bizim həyət layihəsinin əsas məqsədi Bakı həyətlərinin ekoloji cəhətdən təmiz və bəd edilməsi, şəhər ekologiyasının sütununu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır. Abadlaşdırılan növbətə həyətdə əlil və sağlamlıq imkanları məhdud olan insanların rahat hərəkəti nəzərə alınılıb, bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarını səmərəli keçirmələri və onlarda sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədi ilə müxtəlif idman qurğuları, futbol meydançası, şahmat meydançası, uşaqlar üçün oyun meydançası salınıb. Eyni zamanda ərazidə 5 ədəd söhbətgah inşa edilib. Oturacaqlar, tullantılar üçün qutular quraşdırılıb. Sakinlər də yaradılan şəraitdən razı olduqlarını deyirlər. Belə bir şəraitin qabaqlarda olmamışdı. Hal-hazırda təmir olunubdu buralar. Çox gözəl vəziyyətdədir. Siz özünüz də görürsüz. Burada elə bir ki, uşaqlara hər bir şərait yaranılıbdı. Bununla əlaqədar olaraq mən minnətdarlığımı bildirmək istəyirəm bizim prezidentə, minnətdarlığımı bildirmək istəyirəm Leyla xanım Əliyevaya. Burda yaradılan şəraitdə şəraitə görə. Əvvəl burda sürüşkən yox idi, əyləncə yox idi. Bunlar yox idi. İndi isə əylən əyləncəlidir. Sakinlərin istək və maraqları nəzərə alınaraq həyətdə yeni işıqlandırma dirəkləri, təhlükəsizlik kameraları quraşdırılıb, binaların fasadları, dam örtükləri və giriş hissələri tam təmir olunub. Heyətin ərazisindəki mövcud yaşyılıqların bərpası ilə yanaşı, əlavə olaraq xüsusi karantină rejiminə qaydalarına riayət etməklə 30 ədəd ağac əkilib və 2500 kvadrat metr ərazidə yaşyılıq zolağı salınıb. Yenilənmiş həyətdə karantin dövrünün tələblərinə uyğun olaraq tibbi profilaktik tədbirlər həyata keçirilib. Dezinfeksiya dispanserləri qoyulub, karantină rejimi qaydalarına riayət olunması ilə bağlı xəbərdarlıq edən maarifləndirici lövhələr quraşdırılıb. Sağlam mühit sağlam həyat deməkdir və buna əsaslanaraq ID ictimai birliyi təsisçi və rəhbərimiz Leyla Xan Məliyeva rəhbərliyi altında bu layihəni, bizim həyat layihəsini arıqlı olaraq davam etdirir və xüsusən xəstəliyin geniş yayıldığı bu vaxtda bu buna biz çox böyük əhəmiyyət veririk. Sözü gedən layihənin Bakının bütün rayonlarında həyata keçirilməsi nəzərdə tutulur. Bununla əlaqədar paytaxtımızın abadlaşdırılması ehtiyacı olan həyətləri haqqında məlumat və tövsiyələrin ADİA İctimai Birliyinə təqdim olunması xahiş olunur.